Bəli. Bazara gedirik. Cüzdanımızı açırıq. Pullarımızı xərcləyirik. Meyvələr, digər nələrsə alırıq. Evə dönən kimi hara yerləşdirməyə çalışırıq birinci? Soyducuya. İnsan var ki, mən də təsadüf etmişəm soğanı, kartofu, sərimsağı, kökü yumamış. Elə çirkili-çirkili, üstündə belə deyim də palçığı falanı yığır soyducuya. Əslində, bu meyvələrin, bu tərəvəzlərin soyducuya qoyulmasına ehtiyac yoxdur. Öncə, əgər onları da oradan da soyducuya yerləşdirəcəksinizsə, yumun, təmizliyin üzərində o qədər ona əllər toxunub, oradan ora atıblar, buradan bura, nələrə toxunmayıblar. İndi gəlirik onu səliqəli, gözəl, təmiz soyducumuza yığırıq. Amma bir çox meyvələr, tərəvəzlər var ki, onları soyducuya ümumiyyətlə yığmaq olmaz. Ona görə ki, onlar vaxtından əvvəl keyfiyyətini itirir. Bu qidaları soyducuda saxlamaq olmaz. Hər dəfə doğrudan da gətiririk, tez ya yuyuruq, ya yumruq, yığırıq. Yer kökü və kartof bu tərəvəzlər soyuq və rütubəti sevmir. Soyducuda saxlayanda daha tez yumşalır, sərtliyini itirir. Odur ki, onları sərin və qaranlıq yerdə saxlamaq daha məqsədə uyğundur. Kök və kartofu. Soğan soyducuya düzü soğanı da soyducuya qoyanlar var, amma onun kəskin qoxusu var. O necə soyducuya qoymaq olar? Amma unutmayın ki, rütubət soğanın birinci və ən böyük düşmənidir. Tərəvəzi qaranlıqda saxlamaq tərkibini gecitirir. Yəni, saxlamaq lazımdır. Çünki işıq onun dadına mənfi təsir göstərir. Hətta soyducudan kənarda kartofla soğanı birgə saxlamaq da mümkün deyil. Yəni, onları da ayrı. Evdə harası qoyuruqsa, orada da ayrı saxlamaq lazımdır. Sərimsaq soyuqdan ən çox qorxan tərəvəz sarımsaqdır. Onu quru və tez havalandıran yerdə saxlamaq gərəkdir. Onu da soyducuya qoymaq olmaz. Pomidor, bu tərəvəz isti sevəndir. Sıfıra yaxın temperaturda onlar öz ətrini itirir. Nişastalı tərkib alıb kəsilmiş kartofu xatırladır. Doğrudan elə deyək, soyducuda saxlayırıq, kəsəndə görsünüz də hansı formasını itirib artıq. Onu otaq temperaturundan bir az aşağı dərəcədə saxlamaq lazımdır. Badımcan və badımcanı da soyducuda saxlamaq olmaz. Badımcan və pomidorun tərkibi bənzər olduğunda o da soyducunu sevmir. Badımcan soyducuda daha tez yumşalır və üzərində qara ləkələr yaranır. Yəqin ki, müşahidə etmişsiniz. Eksotik meyvələr, onları da heç birisini soyducuda, yenə də deyirəm, kənarda. Banan, bu meyvanın qabığı soyducuda daha tez qaralır, dadında isə dəyişiklik baş verir. Müşahidə etmişsiniz də, bir neçə gündən sonra həqiqətən də bananın üzərində qəribə bir nöqtələr əmələ gəlir. Alma, armud, bu meyvələr açıq və bir az da sərin məkanı sevir. Almaları payız fəslində eyvanda qutulara qoyub saxlaya bilərik. Siz, bəli, armudu da həmçinin, yəni onları da qoymaq olmaq, onları da belə açıq yerlərdə, qutularda saxlanılır. Zeytun yağı, bu yağ soyducuda daha tez qurulaşır və dibində ağ çöküntü yaranır. Bu səbəbdən də yağın faydalı xüsusiyyətləri azalır. Odur ki, onun da mətbəxin bir tərəfində yer ayırın. Biz daim axı zeytun yağını axı soyducuda saxlayırıq. Bal soyuq temperaturda öz müalicəvi xassələrini, həmçinin əsl dadını itirir. Balı otaq temperaturunda saxlamaq lazımdır. Balı da, zeytunu da, bananı da, almanı, armudu. Biz bu meyvələri, bu qidaların hamısını demək, bugünə qədər bilməmişik. Demək, bunların heç birisini soyuducuda saxlamaq olmaz. Adını çəkdiyim çəkdiklərimi. Məndən bu qədər Sara Səfra Bahadurdur.